Salam, ya salam dostlar, mən Mətin. Bu gün sizinlə yepyeni videomla qarşınızdayam. Bu günkü videom onunla bərabər üçün. Bu gün mən sizinlə dostlar Fox videosu çəkirəm. Ümid edirəm bu video sizin də xoşuna gələr. Muradla və Tunarla elədiyim Fox videosunu yuxarıdan izləyə bilərsiniz. O sizin çox xoşunuza gəldi və dedim ki, niyə də artı gəlməsin? Və çox uzatmadan keçək Foxlarımıza. Dostlar, indi sizinlə gördüyünüz bu Fox videosu benim edəcəyik. Hazırsınızsa başlayaq. Wow! Artıq benim o var. İndi sizə bu balaca itə ev düzəldəcəyik. Hazırsınızsa başladıq. Wow! İt içindədir. Bu da onun evi. Dostlar, indi isə biz sizinlə ağzıma gül gətirəcəm. Bu da gülümüz. Bəli dostlar, bugünkü videomuz bu qədər. Ümid edirəm, bu video sizin də xoşunuza gəlmişdir. Əgər belə videoların daha çox gəlməsini istəyirsinizsə, aşağıdan like atmağı unutmayın. Ən azı 25 like istəyirəm. Nəysə, gələn videolarda görüşənə dək, buradan kanala abunə olmağı, buradan da digər videoları getməyi unutmayın. Sağ olun, salamat qalın. Bay bay.